Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Xırdalan şəhərində 2 otaqlı 45 kvadrat, satış qiyməti 61 min manat olan tam təmirli bir mənzil çəkib təqdim edirik. Mənzilimizin giriş hissəsində mənzilə daxil olduqda sağ tərəfdə sanuzeli, aksesuarları yığılıb. Bura foyedir, giriş hissəsidir. Daxil oluruq qonaq otağına. Belə geniş bir qonaq otağı var. Sol tərəfdə burada bir qladovka var. Yəni sadəcə elə belə əlavə nəsə yığmaq üçün otaq getmir bu. Otaq burdadır, yataq otağı 45 kvadratdır. Satış qiyməti 61 min manat. Bir otağın iki otağa düzəlmə bir mənzildir. Bağışlayın. 5 mərtəbəli binanın ikinci mərtəbəsi yaşayışlı, qazlı, liftli binadır. Bir ay sonra mənzilin çıxarışı verilir və daxil oluruq burada zalın baş tərəfində eyvandır. Bu eyvanın mətbəx üçün nəzərə alınıbdır. Bu görünən bu hissə tam bağlanılıb, zala daxil olacaq və olacaq mətbəx. Bir otağın iki otağa düzəlmə kupçalı mənzil 45 kvadrat 61 min manat. Kupçalı 45 kvadrat 61 min manat. 5 mərtəbəli binanın ikinci mərtəbəsi orta mərtəbə, orta blokdur. Evlə bağlı əlavə nəsə sual olarsa, məlumat almaq istəsəniz aşağıda bizim əlaqə nömrəmiz var. Zəng edib məlumat ala bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.